bir saniyə. Bəli. Aha, Daxili İşlər Nazirliyindən canlı yayımda Şəkil Regional Qrupunun rəhbəri Mahir bəy telefon xəttindədir və dünənki iddialarınızla bağlı yenə də deyirəm ki, Mahir Məsimov açıqlama verəcək. Mahir müəllim, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız. Təşəkkür edirəm qoşulduğunuz üçün, Mahir müəllim. Və məlumat üçün bir daha bildirim ki, Gültəkin tapıldı, Bakıdadır. Sadəcə ailəsini istəmir. Sizin də təşəkkürüm bir daha ona görədir ki, əsaslığınıza görə. Gəlin, bütün Daxili İşlər Nazirliyini, alqışlayaq əməkdaşlarını. Dünən atanın burada çıxışından sonra dərhal Mahir müəllim mənimlə əlaqə saxladı. İddialara cavab vermək istədiyini bildirdilər. Çünki rəsmi qurumdular. Atanın da rəyi rahat olsun. Mahir müəllim, Gültəkinlə bağlı hadisə nə baş verib rəsmi olaraq sizdən eşitək? İlk öncə onu qeyd edim ki, fevral ayının 28-sində Şəki rayon sakini Gültəkin Yusifinin itkin düşməsi barədə ailəsi tərəfindən polisə müraciət edilib. Keçirilmiş axtarış tədbirləri nəticəsində Gültəkin Yusifinin yeri Bakı şəhərində müəyyən olunaraq ailəsinə təhvil verilib. Bəli. Mart ayında isə ərazi polis orqanına müraciət edən Gültəkin qohumları tərəfindən cinsiz olaraq qızla məruz qaldığını bildirib. Müraciət əsasında məhkəmə tipi ekspertizası təyin olunub və faktla bağlı cinayət işi başlanılaraq hazırda istintaq aparılır. Bir məsələni də diqqətə çatdırmaq istəyirəm ki, may ayının 10-unda da, yəni bu ayın 10-unda da həmin şəxsin yaşadığı ünvandan çıxıb getməsi barədə atası bir daha polisə müraciət edir və bir gün sonra, yəni ayın 11-də Gültəkin Yusifli paytaxt ərazisindən tapılaraq yenidən ailəsinə təhvil edilir. Tez-tez gedirmiş. Ancaq o valideynlərinə Bakı şəhərində yaşamaq istədiyini bildirir. Yəni, sərbəst həyat yaşamaq. Sərbəst həyat. Mahir bəy, bəs bu zorakılıqla bağlı istintaq gedir hələ, yoxsa artıq yekunlaşıb? Bəli, xeyr, hazırda istintaq gedir. Cinayət işi başlanılıb, cinayət məcəlləsi vaxt maddəsi ilə Bəs, Mahir müəllim, bu sualda verək, bu hadisə, indi çox demirik, bunun 18 yaşından aşağı olan vaxtlarından baş verib, yoxsa sonradan? Özünün dediyinə görə yeni baş verib, yəni müraciət elədiyi ərəfədə baş verib. Yenə də qeyd etdiyim kimi, bunların hər biri araşdırma prezidentidir və hazırda da sintaq verir. Təşəkkür edirəm. Mənim əlim, bəs valideynlərə nə deyərdiniz? Rəsmi qurumun rəhbərlərindənsiniz və belə hallarda valideynlər hansı addımları atsınlar? Dərhal polisə müraciət eləsinlər, yoxsa biraz səbirli olsunlar? Təbii ki, dərhal polisə müraciət etsinlər, hüquq mühafizə orqanlarını məlumatlandırsınlar və araşdırmanın, belə deyərdim ki, nəticəsini Təşəkkür, Mahir müəllim, minnətdaram. Bir daha Daxili İşlər Nazirliyinin bütün komandasına təşəkkür edirib. Başda hörmətli nazirimiz Vilayət müəllim Eyvazov olmaqla Şəkil Regional Qrupunun rəhbəri idi. Dünənki çıxışınızla bağlı veriliş bitəndən sonra Mahir müəllim. Bax, mən hər birinə yenə də deyirəm, valla təm səmimi qəlbdən deyirəm. Təşəkkür edirəm ki, burada baş verən olaydan bir yarım saat sonra veriliş qutarır. Lənkəran Regional Qrupu olsun, Şimal Regional Qrupu olsun, Qarabağ Regional Qrupu, fərqi yoxdur Şəki, Gəncə, hər biri Bərdə, Naxçıvan dərhal əlaqə saxlayır. Və görürsünüzmü, tez-tez dünən mən sizə dedim, itkin ilk dəfə itməyin, siz sonradan dediniz, bəli olub. Onu da əslində mənə rəsmi qurumdan demişdilər, sadəcə qoy rəsmi açıqlama olsun deyənə, digər nazirlikdən rəsmi açıqlama da var. Bunu da təqdim edəcəm.